Salam əziz şagirdlər. Bugünkü dərsimiz insan skeletidir. İnsan skeleti kəllələrin skeleti, gövdənin skeleti və ətrafaların skeletindən təşkil olunmuşdur. Kəllələrin skeleti, yəni başın skeleti kəllə qutu skeletindən və üz şöbəsi skeletindən təşkil olunmuşdur. Gövdənin skeleti onurğa sütununun, yəni onurğa sümüyələrindən qabırğalardan, döş sümüyündən təşkil olunmuşdur. Ətrafıların skeleti yuxarı ətraf skeleti və aşağı ətraf skeletlə bölünür. Yuxarı ətraf skeleti qurşaq və sərbəst hissədən, aşağı ətraf skeleti həmçinin qurşaq və sərbəst hissədən ibarətdir. Bu hissələr haqqında ayrı-ayrılıqda məlumat verəcəyəm. İnsanın kəllə skeleti beyin və üç şubalarından ibarətdir. Kəllənin beyin şöbəsi 8, üz şöbəsində isə 15 sümük var. Cəm halda 23 sümük vardır. Kəllənin beyin şöbəsi sümüklərinə 2 ədəd gicya sümüyü, 2 ədəd gicya sümüyü, 2 ədəd tapa sümüyü, 2 ədəd tapa sümüyü sağ və sol hissədə hər birində 1 ədəd tap sümüyü bir ədəd alın sümüyü bir ədəd alın sümüyü və bir ənsə sümüyündən ibarətdir. Çəllərin üst çövəsinin sümüklərində 2 ədəd alt çana sümüyü 2 ədəd göz yaşı sümüyü 2 ədəd burun sümüyü 2 ədəd almacıq sümüyü 2 ədəd damaq sümüyü, 2 ədəd burun balıqlağ sümüyü, 1 ədəd dil altı sümük, 1 ədəd xış sümüyü və 1 ədəd at çənə sümüyündən ibarətdir. Umbilikdə 15 sümük üç şöbəsində, 8 sümük isə beyin şöbəsində, kəllə qapağı hissəsində, yəni sümük var, cəm halda 23 sümükdən təşkil olunmuşdur. İnsanın omurğa sütunu 33-34 fəqrəddən təşkil olunmuşdur, 5 şöbədən ibarətdir. Boyun şöbə, döş şöbə, bel şöbəsi, oma şöbəsi və büzdüyüm şöbəsi. Boyun şöbəsi 7 fəqrəddən təşkil olunmuşdur. Döş şöbəsi 12 fəqrəddən təşkil olunmuşdur. Bel şöbəsi 5 fəqrədən təşkil olunmuşdur. Ümər şöbəsi Ümər şöbəsi 5 fəqrədən təşkil olunmuşdur. Büzgüm şöbəsi isə 4-5 fəqrədən təşkil olunmuşdur. Onurğanın insan onurğasında 4 əyrilik vardır. Boyun, döş, bel və ümər əyrilikləri. Boyun və bel şöbəsinin əyriliyi lordoz Döş və omoş bölərlərin əyilisi sə kifoz adlanır. Onların bəzən qeyri-normal əyilikləri meydana çıxır ki, həyat çərçivəsinin nəticəsində olur bunlar. Patoloji kifoz, patoloji lordoz. Patoloji kifoz qozbəllik, patoloji lordoz isə yanlara əyilmə skolyoz da adlanır. İnsanın döş, İnsanın döş qafəsi döş qafəsi sümüyündən təşkil olunmuşdur. İnsanın döş qafəsi 12 cüt qabırğadan, yəni 24 ədəd qabırğadan, 12 ədəd döş fəqələsi və tək döş sümüyündən təşkil olunmuşdur. Ümumilikdə cəm halda 37 sümükdən təşkil olunmuşdur. Qabırğalar 24 ədəddir, yəni 12 cütdür. 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci və 6-cı, 7-ci cüt qabırğalar Həqiqi qabırğalar adlanır ki, bu qabırğalar arxadan döş fəqrələrinə, öndən isə döş sümüyünə qabırğalar vasitilə birləşmişdir. Belə qabırğalara deyirlər həqiqi qabırğalar. Yəni bunlar hər iki tərəfdən birləşmişdir və həqiqi qabırğa adlanır. 8-9-cı cüt qabırğalar isə yalançı qabırğalar adlanır ki, yalnız və yalnız arxa hissədən, yəni döş fəqrələrinə birləşmişdir. 11-ci və 12-ci qabırğalar isə üzən qabırğalar adlanır ki, bu qabırğalar bəzən sərbəst qabırğalar da adlanır. Bu qabırğalar yalnız-yalnız bir-birilə əlaqələnmişdir. Nə döş sümüyünə, nə də ki döş fəqrələrinə birləşmişdir. Gördüyünüz bu sümük döş sümüyüdür ki, tək haldadır. Qabırğaların birləşdiyi qığıdaqlar Qığırdaqlar vasitəsilə döş sümmüyünə ön hissədən birləşir. 124 ədəd, yəni 1200 qabrıqlar, döş qəfəsini təşkil edən qabrıqlar. Yuxarı ətraf sümmükləri qurşaqla sərbəst hissəyə ayrılır. Qurşaq istənil sümmükləri Qəja s və körpücük sümüklərinin birləşməsindən əmələ gəlmişdir. Hər birindən 2 ədəddir. Yəni 1 cütdür. 2 ədəd kürək sümüyü, 2 ədəd körpücük sümüyü. Yuxarı atraq hissəsinin sərbəst hissəsində boğaz sümüyü sahəd sümüyü Sait sümüyü mil və diş sümüklərinin birləşməsindən əmələ gəlmişdir və əl pəncəli sümüklərdən ibarətdir. Aşağı ətraf sümüllərini təşkil edən sümüklər qurşaq və sərbəst hissəyə bölünür. Qurşaq hissəni təşkil edən sümüklər çanaq sümüyüdür ki, bir cütdür. Qalsa qasıq və oturaq sümüyünün birləşməsindən əmələ gəlmişdir. Aşağı trakt hissəsinin sərbəst hissəsinə bud sümüyü. Bud sümüyü baldır sümüyü. Baldır sümüyü həmçinin qamış və enci sümüyünə birləşməsindən ibarətdir qamış sümüyü və incə sümüklərin birləşməsindən ibarətdir. Və ayaq pəncəsi sümükləri, barmaq falankaları, ayaq darağı və ayaq daraqının arxa sümükləri və daban sümüyü Əziz şagirdlər, bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənə qədər, sağ olun, salamət qalın.